Prezident İlham Əliyev Azərbaycan Respublikasında Anım Gününün təsis edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamda deyilir, Ermənistanın Azərbaycana qarşı 2020-ci il sentyabrın 27-sindən başlayan növbəti hərbi təcavüzünə cavab olaraq, Azərbaycan xalqı işğal altındakı torpaqlarımızın azad edilməsi məqsədi ilə vətən müharibəsinə başlamışdır. Haqq və şərəf işimiz olan Azərbaycan Respublikasının suverenliyi və ərazi bütövlüyü uğrunda gedən mübarizədə qəhrəmanlıq göstərən əsgər və zabitlərimiz, arxa cəbhədə çalışan mülki insanlarımız, bütövlükdə xalqımız əzm və iradə, bir yumruq kimi birlik, həmrəylik nümayiş etdirərək düşmənə sarsıdıcı zərbələr endirmişdir. Həmvətənlərimizin bir çoxu şəhid olmuş, İtkin düşmüş, yaralanaraq sağlamlıqlarını itirmişdir. Torpaqlarımız, qəhrəman şəhidlərimizin, əsgər və zabitlərimizin, qazilərimizin qanı və canı bahasına işğaldan azad edilmişdir. Müzəffər ordumuzun bugün yazdığı tarix sabah daha da güclü inkişaf edəcək, seçlənəcək. Azərbaycan xalqı hər zaman mübariz oğul və qızlarının şücaətini yüksək qiymətləndirmişdir. Bütün şəhidlərimizin ruhuna ehtiram göstərmiş, xatirəsinə uca tutmuşdur. Bir şəhidin dilindən bunları eşidək. Mən sənə əziyyət verdim, ay ana. Gəl məni bağışla, məndən incimə. Torpağın altında bir dən olmuşam. Gülə dönüb çıxsam, onda incimə. Mən çiçək olaram, mən gül olaram. Torpağın altından üzə çıxaram. İki sevən aşiq onları dərsə heç nə demə. Qoy dərsinlər, incimə. İllər ötər, təzə yara köhnələr. Nişanlım da həm köhrələr, həm gülər. Vaxt yetişər, bir igidə söz verər. Onu görsən qurban olum incimə. Mən vətənin, həm də sənin oğlunam. Bilirsənmi, ölməmişəm, mən sağam. Qarabağda, mən vüqarlı bir dağam. Dağ başında, qarın sənsən incimə. Gözlərinə qurban olum incimə.